Asude'nin kaynanası ve kaynatası. Gelsinler, gelsinler. Nece? Mikrofonu götür. Ne dersin kızım? Derim kaynanam gelip. Niye korkursan? Döyecek korkursan. Narahat olma kızım. Asude, eğer ki senin söylediklerin düzse biz sonuna kadar senin arkanda olacağız. Meraklanma yani. Hoş geldin hanım da biz de sonuna kadar arkandayız. Eldar Ağa Balayev'in qohu məğrabası Quba'da 1954-55 illerde dünyaya gelip uşaq vaxtı ata anasını itirib. Bacısı Sevil böyüdü bu onu. Sevilya gelipti atasını aktarır, ata qohum. Niye gelmirler ki Suriye'ye? Boy. Yine yüzü görünmeyecek, gelsinler. Dayı gelinleri bura çıkıp da hamı tanıdı. Esas qohum məqrəbədir. Qohum məqrəbə de bilir ki, Asudənin kaynanası, kaynatası kimdir. O bilirler, gördü ne olacak, görmedi ne olacak. Utanırlar, Zeytiyyə xanım, utanırlar. Esas yaxın çevrədir qohum məqrəbədir. Nə belə o gelinlər, qadın kaynana ərə gedəsi deyil, nə də kişi evlənəsi deyil. Neden utanırlar? Qohum akrabaya şey olmaz da var burada. Qohum akrabaya bilir de bu kimin gelmedi. Ki bu kimin gelmedi. Mikrofon verin. Niye gelmiyorlar sen? De. Buyur. Yani mən çıxılmaz vəziyyətdə qoyduqlarına görə necə mən burada oturmuşamsa onların da burada məndən üzbəyüz oturmayını xahiş edirəm. Heç vaxt. Heç vaxt. Az tələb elə, yenə xahiş. Tələb. Ay Zülfiyyə xanım, o tələb sözünün tılsını bilsəydi heç o burada gəlib otura bilməzdi. O insanda tələb eləmək qabiliyyəti yazılığın yoxdur da o. Bir insan öz adı nədir? Siz mən ilk növbədə yəni özümə hörmət eləyirəm. Ay mahir kişi. Salam aleyküm, hoş geldin hanım. Her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir, ayaq saqqal. Niye orada gizlənmisiniz? Orada oturan ekspertlere de salam deyirəm. Astradanlara salam getirmişim. Allah Allah, sizin hamınıza can sağlığı versin. Kızım, hoş geldin hanım. Ne salam? Hoş geldin hanım. Zülfiyyə xanım deyir ki, sizin salamınız bize lazım deyir. Sözü o, dinlersin beni, sonra desin o. Dinlersin, sonra desin. Size bu fikrim dedi ki, ben hiç kimi evden kovmamışım, hiç kimi dövülmüyor. Eğer vurulsaydı, dövülseydi tutulardı. O profesör diyor, o bilir ki ne edilir. Buraya gelip çıkıpsa, onu o bilir ne edilir o. O özü için yakışı bilir. Hiç kimi bunu kovmayıp. 5 gün evden itti, 5 gün kızım. 5 gün itti evden. Evden itti? Getti. 5. Emirden uşağı üzülsün. Emirden uşağı mikrofonu evden vurdu uşağı. Yağışlı günde. Çıktı gitti toylara. Bu halası kızı yine toylara gezdi hamısın. Aa. Onları hamısın gezdi. Ve sen oğlun araları gezirdi. Ha. Sonra da bu uşağı... Arvadı halası kızıyla toya gedende. Sen oğlun aradıydı. Bu uşağları gücünle götürdü. Aslan'a rayın polis şöybesine aparıp tabir vermişim ona gücünle. Zorla vermişim ona. Böyle uşaq da gitmedi onun yanına. Harbi Allah'a and olsun, Kur'an'a and olsun. Gitmedi onun yanına. Ay yani ki, demek istedim ki oğlum. Her söz danışabilir. Bakı şehrinde neçə dəfələrdir oğlumla bir yerde saklamışam onları. Qalıblar burada. Aylarla, ilerle. Bütün bu Bakı'nın bu şöybeleri unutmayın. Git kaynananı yani Rahman Bey onların tərəfdə. Tezden gelir 102. 102 xidmətli hesab edilir vatandaşı ki bu her dəqiqədə narahat edirdi polis şöybeleri. Ay Mahir kişi, niye arkada gizlənmisən? Gəl çıx üzər. Ay Xoşqədəm xanım, eğer bu qadın xahiş edirsə, biz tələb eləyirik, gəlsinlər bura. Yəni bu gəlin onların qızıdır, namusudur, qeyrətidir, evlatlarıdır, nəvələrini onlara verən birisidir. Ki, eğer onlar sizi ayağıma onlar niyə çıxmırlar, niyə gəlmirlər? Onlar nədən çəkinirlər? Mən anlamıram. Onlar mən onlara gedim bir iki sualımı verim canlı. Əmir bəy, siz gidin, mən də gəlirəm. İndi hamımız gedəcək ora. Deyir ki, toyları gəzirmisən, uşağı qoymusun. Ay kız, danış da, ay Allah, mən neyim? Bunların əvəzinə mən danışıram.
Ha kızım mikrofon elindedir, danışdı. Xoş gördüm xanım. Bura qədər gəlib çıxmışsan, danışdı. Onlar bu cür deyəcəklər də, xoş gördüm xanım. Sən də dedə yalan deyə. Sən də başqa cür deyə. Denəndə cavablarım bir. Sən böylə susaraq, susaraq heç bir şey ispatlaya bilməzsən. Valla susmaq razılıq əlamətidir. Yəqin o kişinin, o qadının başına o müsibətləri gətirirmiş ki, indi də susur. Yəni susuyursan eğer, bu suçlamanın hepsini kabul edirsən demektir. Sen de danışla, ben ne zaman gittim de. Vallahi el bir iki akşam çağıydı, seher saat, akşam çağı saat 5 idi. Kardeşime zeyn vurdum, vəziyyətim pisdi. Yani saatimle bağlı ben oradan çıkmışam, boynumdan tramba aldım, benim subutlarım var, telefon çekilişlerim var. Telefon da çekmişsin. Maşallah, yani ki, o potensiyala sahipsin de, yani danış da o zaman, danış bir sen dinleye yatasın. Demeli bu... Çekmesin, ay xoş qədəm xanım. Çekmesin. Ay xanım, bir dəqiqə deyən, nə çekmesin, biz nə danışırsınız ay Zülfiyyə xanım? Ay, nə deyir, Zülfiyyə xanım, nə danışırsınız? Çekmesin. Nə danışırsınız? Sabah sonra inanmış ama. Deməli, bu qadının planı var imiş da, əlində bir dənə telefon özünü çəkirmiş ki, sabah gəlib çıxacaq xoş qədəm. Elə yox, xoş qədəm xanım, benim xəsarətimi, yəni ki. Xəsarət. Onlar deyirlər ki, yəni... Özün özünə sən xəsarət yetirirsən. Mən o vəziyyətdə salırlar, sonra deyir ki, sən dəlisən, özün özünə xəsarət yetirirsən. Yəni bu cür. Bəlkə elədi həqiqətən. Qayınına bura qədər gəlibsən deyə, yəqin ona deyəcəkləri var. Xeyr xanım, xeyr. Valla bunlar adam döyən oxşamır. Bu qaynana ilə qaynata adam döyən oxşamır, ay bala. Qaynata deyə bilmərəm, qaynana oxşayır. Necə? Mikrofon varsa yanında gedir. Mikrofon... Bu tərəfdə mikrofon var, qızlar. Mehriban, dur götür. Zaman altından su girdənlər var. Suyun lalaxanın, insanın yerə baxan. Vallahi mən baxıram o kişi. Sən nə qədər də baxsan da, neynəsən də, siramını gecdəsi yüzə çıxır. Yox, o kişiyle o qadın... Fərqi yox deyil, lap mən olum. O birisi olsun. Gecdəsi ikimizdəkilər töküləcəkdir. Yəni çıxacaq üzə. İki gündə profesör oldu, iki gündə. Allaha and olsun. Bəli. İstedadları profesör idi. Yok, gələndə dosent idi, artık profesör ay, oldu. Sağ olun. Ay ata, ay ana, bu gəlini niyə döymüsünüz? Bu yetim, kimsəsiz. Gəlini biz döyməmişik. Kim döyür? Gəlin mənə demişdi, öz ayağını mənim ağzıma kimi qaldırdı, dedi bunu milyonların qabağında sənə verərəm öpməyə, elə də elədi. O elə gəlindi. Ne? Öz ayağını qaldırdı bundan 7 ay qabaq. Ev uşaqları aparmamışdı. Mən apardım, polisdə uşaqları verdim. Böyük gəlini var onun, həm xalası qızıdır, həm qardaşı arvadıdır. Onun dediyinə öz yuvanı yıxdı o. Bir dəqiqə deyən, anacan. Mən öz balalarımı necə küçəyə ataram, mənim nəvələrimdir. Anacan, bir dəqiqə deyən. Dedi ki, sənə milyon... Öz ayağını qaldırdı, ağzıma kimi dedi, milyonların qabağında sənə verərəm öpməyə. Yalan deyiləmsə, qızlarım ölsün, oğlum ölsün. Yalan deyiləmsə, bu sözü o Asudə xanım mənə dedi. Bayağı ağlayırdı, indi gülər üzlüdür. Yəni onun ayağına gəldim də, onun dediyi oldu. Hörmətim var sizə, siz bundan 5 il qabaq öz yaxşılığını bizə eləmişsiniz. Sizin sözünüz olmasaydı, qatar da məni gətirə bilməzdi. Gündə dava, bu qədər onun dilidir. Nə qədər söyərlər, yoldaşım onu toya qoy. Sizdən meyit gətirmişdik deyə sənə. İllər öncə, bəli. Bəli, bəli. Əsgərov Elnurun, bəli, bildim, bildim, bildim. Elbəttə bu müəllimlərimiz, qurbağın, bir dəqiqə mənə qulaq. Yazıq kişi ağlayır, gözləri doğub, Allah haqqı. Mikrofonu yaxın tutmayın. Tutaram, o təhsilin müəllimi. Ağlama, anacan. Mənim kətdə biyavur elədi qoydu. Allaha and olsun, biyavur olmuşum kətdə. İnanırsam, mənim nəvəm, bunun öyle böyük oğlu, dərsə dünən gedir, bir sonra gün dərsə gedir. Neyse, sən mənə danış görün, bu danışlar. Ona demişlər ki, sən anan ora çıxıb, uşaq gəlib ağlayır, özü çöpür. Oğlumuz hardadır, bak oğlumuz... Balam üçün çıxmalıyam, mən balamı istəyirəm. Mən balama təhsil vermək istəyirəm, balamın yanında istəyirəm. Çağır, denə, zəng
gele gelsin. Bu da gelsin. Onun oğlunuzun başka hayatında başka kadın var. Hiçbir şey yoktu benim. Allah an olsun. Yaxşı, yaxşı. O da ne gelin bilirsen. Buradan iyi. Ha? Ne bilirsen yoktu. Yanındasın. Neye göre gelip neye ihtiyacı var? Üç tane abektin var. Üç abektin var. Onun neye ihtiyacı var? Mikrofon, mikrofon. Kime baktın? Neyi nedin? Ne ihtiyaçlarımı ödedin? Bu şirkin babasını. Hamısı bizim nedir? Oğlumun timine buygundu. Bakıya gönderdi. Onun evini yıktı. Matbatladı koydu onu. Gene de ben bağlarına. Bağlarına mikrofonu yakın iki. Bağlarına bağlarına. Hayır, hayır. Hamısı yalandı. Gelecekte, gelecekte. Böyle adamlara hiç kim inanmaz. Sen kurban olum. Hükümete kurban olum. Allah'ıma kurban olum. Yani ki böyle adamların ayağına taş koymayın. Bu tüm mafililer adamı. İndi bir dakika. Buranın oğlusu mafililer adamı. İndi siz dediniz, ben de bir tane sual verim. Sizin oğlunuz gelip Bakı'ya gelip oturanda başka kadınla, bunu da sizin yanınıza koyuyor. Gel, bu ondan olup. Ondan olup, sen kurma. Nece yani, onunla olur. Yani burada olurdu. Ben diğer akı kaynatamın yanında olmuşum. Burada, burada dava eledi oğlanında böyle 102. Burada bütün ne üstünde dava eliyipti o? Ne bileyim, özleri bilirler. Bütün bu polis şöbeleri, Bakı polis şöbelerini tanıyırlar onu. Aa. Olmuştu. Her dakika zenginlerdi polis. Bakı'da. Apardılar, uçağı apardılar şöbeye. Hayır, hoş geldin hanım. Şöbeye. Ben şoktayım. Gördüler ki bu... Ben o kibarlık hareket eden insan değilim. Akı bu değil müellimeye. Kim dedi müellimeye? Kız değil müellimeye. Düzdür, dəfələrindən polis işi olub. İmtihan versin, qəbul olsun işə. Sən qurban. Düzdür, ay kızım. İmtihanlandı da. Bəli, bəli. Səlam xanım, o mövzunun bu radiyatı yoxdur. Yəni, arada evdə söhbət içəndə ki, mən iş alıya bir şey. Yəni, bunun radiyatı yoxdur. Bu vicdansız necə adamdır? Sen sevdiğin zengiler, bana değil. Yok, ben sizin yüzünüzden görürüm yani. Ben Kuşkadam Hanım, size hürmetim var. Kuşkadam Hanım, koyma demen sözüyüm. Bu şey, ne diyeyim, balasını istiyor, öbürsü de okumak istiyor. Balasını istiyor, balası gedirsə götürsün. O 7 aydır. 7 aydır növələrimi mənə göstərmir. Alan baxımsız vəziyyətdə, məktəbə mən nə tər ona baxardım, məktəbdə dırnaqları, əyin başı nə gündür, siz cibəti nə gündür. Yoxlama gəlsin, görsün, ola bilməz. Öz gözlərimlə şahid oldum, gəldim məktəbə, mən məktəbə gedə bilmirəm. Balam o vəziyyətdə görürəm, ürəyim partlayır. Zəng vurun, hər şeyi öyrənir. Mən də özümü tanıyorum. O biri uşaqları nənəmsən, ay qız? İki uşaq məndədir, xoş gədəm xanım. Hanı hardadır? Atam evindədir. Məktəbə gedir onlar. Bəs niyə qaynayanaya qaynatıyor görsün? 8 yaşlı bəli, məktəbə aparıram. Yəni öz yerimə yoxdur. Çıxan bacısı var. 2 dənə də uşaq çıxıb buradadır. 1 dənə bacısının əri də ölüb, o da 3 dənə uşaqla oradadır. Bunları da apar. Mənim balalarımı niyə başqasına verir? Soxlama. Hər gündə lənkəri siz saldınız. Olan mən nə edir axı? Yetim kimsəsizlər məni nə edir? O həyatı istəyirdi, yaşasın o həyatı. Versin uşaqlarımı. Yox, indi bu qaynana qaynata gəldi, danışdı, belə çıxır ki, bu gəlin hələ kefindən gəldi bura. Nə qədər söhüş söyərlər, qaynanaya söhüş söyərlər, deyərlər ki, o kişi nədir, orada it kimi hürür, bu atadır, qaynatadır, nələr, onu üç uşaqına yer almışam, obyekt dikmişəm, hər şeyi hazırdır. Söhüş söyəm mənəm, məni şərləyir, burada deyil, 5 gün itib, hara itmişəm 5 gün. Siz şeyə... Yaşınıza hürmetim var. Əri ilə yola getsin, yaşasınlar. Öz əri ilə yola getsinlər, dil tapsınlar, yaşasınlar. Anacan, mən onları. Anacan. Bir saniyə. Bir dəqiqə, bircə saniyə. Mən ikinizə də hürmetim var, ikinizin də əllərindən öpürəm. Bu qızı siz dövdünüz mü heç? Allah, heç ədəm. Öz əri ilə olan... Mikrofon. Mikrofon. Böyük nəvəm mənlə deyindi. Həmin uşaq bununla gedib ki, zibil atmağa, zibil atmağa. Bizdən bir evdən uzaqda qapıya. Qonşumuzda bir gəlin var orada. Orada biraz ara-qara qızışırandı. Bu gedib onunla bir saat danışıb, tövbət edib. Uşağa deyib ki, deməyəsən orada. Evdə deməyəsən, mən hara getmişdim. İndi uşaqla oturmuşu, axşandı, çörək yeyirik. Çıxaraq var. Bir kəlmə yalan varsa ya, boğalarım ölsün mənim. Oturmuşuz, çörək yiyirik. Birdən uşaq buna dedi ki, nənə, bilirsən ki, mama, bilirsən bu, mama hara getmişdi? Dedi, hara üçün, bala, hara getmişdi mənim balam? Dedi, getdi Rehan xala ilə, onunla oturdu, danışdı onunla. Ona görə ki, bu, işitmədi, bunu götürdü, nimçəni, bu... Cəmaatın adını çəkəndə... Yalan deyirəm, sən üzrə deyirəm.
Ayağısı de değil, da değil, sen de bir şey danış da. De ki bu böyle değil. Görüyor, bak koskoca insanlar yalan söylüyor. Niye susursan? Niye susursan? Sen eğer susursansa sen hatalısan. Suyun lala bakanı, adamın yere bakanı. Yine de değilim. Ben dediğim gibi de suyun lala kanın insanı. Yine de değilim. Yine de değilim. Öz ağrıyan. Asalım bir tanışın da. Kuşkadem kanın. Ben kaynatam kaynanam döver. Harda dövüp sizi. Bas kaynana kaynata değil. Menden kalmır. Biz öz yoldaşına Bakı'da kalırmış. Bas tanışın da indi. Kabak kalmışım. Kabak kalmışım. Yani bundan 3 yıl kabak kalmışım. Yani iki orada. Üç yıl yoldaşın indi. Üç yıl kabak kalmışsın. Sonra da cevap köçümüz Bakı. Kuşkadem kanım yine de değilim. Öz ağrıyan. Yola gedirlerse birbirine. Her ne kadar gidiyim ben kapı pusu? Ne kadar gidiyim kapıda indi birbirini öldürürler, bayağı öldürürler. Kız birini bir dakika. Bir dakika. Yüz kişiye daimada niye zehir vururuz Bakı'da yaşayışı? Keyfinden kim zehir vurur? Bakı'da yok. Ay hanım niye zehir vurur? Eve dava düşürdü. Yoldaşım ben salırdı. Ayaklar altında ben şikes delirdi. Kaynana kaynata yanındaydı onda. Bəli, bir dəfə olub elə, qaynata mənimdə olub. Mən bir dəfəni demirəm, bu qaynana qaynata rayonda, səni onlar döyürdü ya ərin. Axırıncı dəfə qaynatam qaynanam döyür. Ay qız, qaynana qaynatanı qoy kənara, Bakıda səni döyən ər idi ya qaynana qaynata. Ben etərim. Qız o qədər yalan danışır ki, unudur e. Bundan 5 il qabaq Xoşqədəm xanım, o bir dəfə olub yəni. Qızım o qədər yalan danışırsan ki, mən sənə səbrinə heç inanmıram. Yox, yəni polis şimdi soruşur, orada deyir Bakıda mənim polisə vermişsən, bundan 5 il qabaq yəni. Elə dava düşəndi polisə verirlər qızım. Mən üçün döyürdü Bakıda yoldaşı sizi. Xəyanət eləyirdi, yəni başqa qadın onu doldururdu, yəni o üstə. Mən istəmirdim, mən yanımda istəmirdim. O başqa qadın bu qadının qohumudur deyirdin, düzdür? Bəli. Necə qohumudur, adı nədir? Bak özü deyir adındır. Ne adı o başka kadının? Ne? Bu öz ailəsinin dağıdır, bir zamanın da ailəsinin dağıdır. Yox, niye desin de, kimden gidiyor? Bak bu insanlar, xahiş edirəm, bu insanlarda hata olsaydı, bu insanlar buraya emek çekip gelmezlerdi. İkincisi. Asuda Hanım, ikincisi benim fikrimce, bilmiyorum tabi izleyicilerimiz ne düşünür. Benim fikrimce sen çevrendeki insanların lafına bakıp da buraya gelmişsen, bu insanların hakkında da hayır. Sef danışırsan. Hayır, onlar bana işkence zulüm verdiler. Ben sonra niye barışmak istediniz? Ailesi üç. Benim evimde otura. Ben onun için uşak şaklıya sokurum. Dedir benim lol kör kızımın kaynatasına zeng vurur, bir bura gel. Gelin gelmişti, Fado'ya gelmişti bizim evimize. Gitti otağa girdi. O nasıl bir telefonla bir başkasıyla danışır. Başlayırdı kızlarımın evini yıkmaya. Bir demir ki 4 tane lol kör kız ara vermişim. Ona göre duymuşsunuz da. Demek duymuşsunuz. 4 tane lol kör kız. Kaynatası beni çağırdı. Kızımın telefonunu aldı. Çırptılar onu ki. Bas sen bas o suda bana zayn vurdu. Dedi zayn da vursalar bela da diyarım. Bas bela. Bu benim evimde otura. Yalan danışan. Evin sirrini diyen. Ne desa çıkar. Yine dediğim balalarımın hatırına. Geçsin öz arayına mehriban olsun. Sen de ne dedin ki ben ne kadar istemiyorsan gelsin oğlumla hoşbaktı olmayacaksın. Sen istiyorsan Asude'nin oğlunla tekrar birleşmesin. Bale uşaklarımın hatırına istiyorum. Ne diyeyim ben ev yıkanam mı? Ev yıkanam. Benim nevalarım diyeyim. Ben yedim. Seydali'nin dolunca ben yedim. Özcan Bey o da istiyor da o da istiyor. Burada iki taraf bir istiyorsa. Bir defa demir ki kaynata. İki taraf istiyorsa. Yedim Seydali'nin yani dolunca düşmüşüm. Bir tane telefonu getir bunu yıksın kişiyi oğlunu çağır.